Özbekistan'daki Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzində Noruz Bayramı münasibətilə böyük bayram tədbiri keçirilib. Tədbirdə Azərbaycanın Özbekistan'daki səfirliyinin əməkdaşları, Türkiyə səfirliyinin diplomatları, Özbekistanın mədəniyyət, ədəbiyyat və incəsənət xadimləri, yerli azərbaycanlılar, Daşkənddəki ali məktəblərin müəllim və tələbələri, jurnalistlər iştirak ediblər. Azərbaycan Mədəniyyət Mərkəzinin foyesində təşkil olunan sərgidə Noruz Bayramı, Şuşa ili ilə əlaqədar, habelə Ulu Öndər Heydər Əliyevin həyat və fəaliyyəti, Azərbaycan Prezidenti İlham Əliyevin apardığı iqtisadi islahatlar haqqında nəşrlər və milli mədəniyyətimizə dair suvenirlər nümayiş etdirilib. Qonaqlar Bahar Bayramı münasibətilə Mədəniyyət Mərkəzində açılmış Bahar Çələngi sərgisi ilə də tanış olublar. İştirakçılar Noruza dair bayram xonçaları, şirniyyatlar, şəkər bura, paxlavaya qonaq ediliblər. İlk öncə tədbir iştirakçılarını Noruz Bayramı münasibətilə təbrik edən Özbekistandakı Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzinin direktoru Samir Abbasov, milli bayramımız olan Noruzun Azərbaycanda, Özbekistanda, eləcə də Türk dünyası ölkələrində qeyd olunması, dilimiz, dinimiz, soy kökümüz, mədəniyyətimiz, adət-ənənələrimiz kimi artıq bayram larımızın da xalqlarımızı birləşdirdiyini söyləyib. O, tarixi faktlardan sitat gətirərək Noruzun Türk dünyasında qədimdən qeyd olunduğunu Devoni Lugati Türk əsərində Azərbaycan şairi Nizami Gəncəvinin İskəndərnamə, Leyli və Məcnun, Xosrov və Şirin poemalarında, Əbu Rayhan Biruni, Əlişir Nəvai, Zəhiriddin Baburun əsərlərində bu bayram haqqında məlumatların öz əksini tapdığını vurğulayıb. Samir Abbasov xalqlarımızın qədimliyini, zəngin mədəniyyətini, adət və ənənələrimizi nümayiş etdirən Noruz bayramının Azərbaycanın Heydər Əliyev Fondunun təşəbbüsü ilə UNESCO-nun qeyri-maddi irs siyahısına daxil edildiyini vurğulayıb. Özbekistan-Azərbaycan Dostluq Cəmiyyətinin icraçı direktoru Professor Erkin Nuriddinov Azərbaycanın təşəbbüsü, Özbekistanın və bir sıra digər dövlətlərin dəstəyi ilə 2020-ci ildə BMT Baş Məclisi yekdilliklə Martın 21-nin Beynəlxalq Noruz günü kimi tanınması ilə əlaqədar qətnamə qəbul etdiyini söyləyərək Noruzun sülhə, dostluğa, əmin-amanlığa çağırış, yenilik və barış bayramı olduğunu qeyd edib. Tədbirin bədii hissəsində Azərbaycan Mədəniyyət Mərkəzinin layihəsi ilə hazırlanmış Azərbaycan-Özbekistan dostluğuna həsr olunmuş Dostluğun Mədhi musiqi klipi nümayiş etdirilib. Klipdəki musiqi Özbekistanın xalq artisti Ramiz Usmanov və Özbekistan Dövlət Uşaq Filarmoniyasının xor kapellası tərəfindən icra olunub. Bayram tədbirində Əlişir Nəvai adına Daşkənd Dövlət Özbək Dili və Ədəbiyyatı Universitetinin tələbələrinin şeir kompozisiyası ilə davam edib, tələbələr Noruz bayramı və Azərbaycan-Özbekistan dostluğuna dair şeirlər səsləndiriblər. Özbekistanın dünyada tanınmış məşhur Uzbekim Yosları, Özbek gəncləri musiqi qrupu tərəfindən Azərbaycan və Özbek mahnıları ifa olunub, Azərbaycan Mədəniyyət Mərkəzinin nəzdində əməkdar artist Kaykip Aliyev adına Azərbaycan qızları rəqs ansamblının üzvləri milli rəqslərimizi bahara dair rəqsləri təqdim ediblər. Mənə bugün Heydər Əliyev namıdakı Azərbaycan Mədəniyyət Mərkəzində bizim qədimi bayramlarımızdan, milli bayramlarımızdan Navruz olam, Navruz bayramı nişanlanıyor. Bahorni kelishidan darak bergan bu milli bayramimizni katta shukuh bilan, tantana bilan kutib olishadi. Hammalaringizni Navruz olam bilan chin qalbimdan samimiy tabriklayman. Bardavom bo'lsin do'stligimiz. Yashasin O'zbekiston, Azerbaycan do'stligi. Bugungi kunda O'zbekistondagi Haydar Aliyev nomidagi madaniyat markazi Mana shunday millatimiz qadriyati bilan bog'liq Navruz bayrami bu turkiy xalqlarning eng qadimiy bayramlaridan biridir. Bu yangi yil. Dunyoda har bir xalqning o'z yangi yili bor. Yangi yilni har xil sanalarda kutadi. Lekin turkiy xalqlarda, mana o'zbeklarda, ozarbayjonlarda Navruzni juda qadim-qadimdan beri nishonlab kelinayotir. Hazrat Navoiy aytadiki, har tuning qadr o'libon, har kuning bo'lsin Navruz. Ya'ni yangi kun. Navruzni do'stlar bir-birini qutlagan Uruşlar toxtatilgan. Men chin dildan qardosh Azərbaycan xalqını Navruz bayramı bilan tabrikliyman. Bundan keyin hamisha yurtda tinchlik, obodonchilik bo'lsin. İstərdim ki, har bir O'zbekning, har bir Azərbaycanning har kuni Navruz olsun.